insan yaşayanda her işte, her şeyde, her hadisede mana axtarır. Amma həyatı başa vuranda, yəni bir növ mən o dövrə düşmüşəm, o dövrdəyəm. Amma ömrü başa vuranda her şeyde, her şey mənasız görünür ona. Mənasız görünür. Çünkü yani ona göre yok ki değişebilmez heç neyi. Ama ona göre görür ki o mübahiselerdir, sonra ne bileyim davalar falanlar. Bunlar tamamıyla lüzumsuz ve mənasız işlerdir. İnsan təbiyyatına xas olmayan keyfiyyətlərdir. İndi mən tez-tez o ifadəmi yad edirəm. Çünki o Qarabağ əhvalatına ki, ətrafındakı müharibə, əhvalatlar falanlar, bunlar bir növ mənasız görünür və bunları çox asan dinc yoluyla həll eləmək mümkün idi. O inqilab 20-ci illərdə də, sonraki illərdə də. Amma Qarabağ problemindən hakimiyyəti əldə etmək üçün istifadə edirlər. Ermənilər də, Azərbaycanlılar da. Bir növ Qarabağ problemi o hakimiyyət uğrundakı mübarizənin qurbanı oldu. Bax, bunu açıq demək lazımdır. Açıq demək lazımdır. Və qəribə vəziyyətdir. Misal üçün, Ermənistanda bu saat vəziyyət dözümsüzdür. Mitinglər, nə bilim, nümayişlər, kimi müdafiə eləyir, kimi müdafiə eləmir, kimi deyir, çıxmalıdır, getməlidir. Amma qəribədir. Bu münaqişələrin, bu nümayişlərin, bu kimi çıxışların millətə çox böyük xeyri olacaq. Çünki elə bir ki, qaynayır millət. Qaynayır, yol axtarır, yollar axtarır ki, nə cür olub ki, bu vəziyyətə düşüb və bu vəziyyətdən çıxış yollarını axtarır. Və təmizləmə prosesi gedir. Biz bunu görmürük. Amma onlar gec-tez öz səhvlərini başa düşməlidirlər. Olanın da xeyli səhvləri var, 100 illik davam edən. Amma biz analiz, qətiyyən analiz etmək imkanı, uzağıq. Bu analitik yollardan biz uzağıq. Və ona görə qələbə çalsaq da, biz uduzacağıq gec-tez. Düşünməsək, fikirləşməsək. Məndə belə bir misal var. Deyirəm ki, eşq olsun Şved kralı Karl, 5-ci Karla. Eşq olsun. Uduzdu 1-ci Petroya. Uduzdu müharibədə, mübarizədə. Uduzdu və çəkildi kənara. Və qoşulsa, qələbə çalsaydı, dönüb olacaqdı Rusiyanın bir tayı. Qələbə çalsaydı. Amma Pyotr üçün qələbə, ümumiyyətlə Rusiya üçün fəlakətlər gətirdi. Çünki gördü ki, aha, qüvvə var və əraziləri zəbt edə bilər. Qonşu əraziləri yavaş-yavaş zəbt edə bilər. Ondan əvvəl başlamışlar bunu, amma Pyotrdan sonra davam edədi, sonra Yekaterina dövründə. Bilirsən, ona görə qələbə çalmaq hələ qalib olmaq deyildi. Qələbə çala bilərsən, amma sonra Sovet İttifaqı qələbə çaldı. O Alman, faşist Almanya. Ne oldu? Görün faşist Almanya ne vəziyyətdə? Keçmiş faşist Almanya. Görün Rusiyanın ne vəziyyətdə?
qalib ölkə. Ona görə demək lazımdır, o nöqsanları görüb demək lazımdır, susmaq xəyanətdir. İnsanın, millətin özünə xəyanətidir. Susmaq olmaz. Mənası var, mənası yoxdur, amma hər halda həqiqəti söyləmək lazımdır. Bəlkə heç qiymət, amma həqiqət qalacaq və həqiqətə arxalanaraq millət inkişaf edə biləcək sonra. İndi də inkişaf edə bilər, amma indi görürsən ki, imkan yoxdur. O həqiqət bir tərəfdən indiki müxalifətin hərəkətləri bir tərəfdən elə bil ki, heç nə qazanmır, heç nə eləmək mümkün deyil. Çünki millət bunu istəmir. Millətdə qul təbiəti çox güclüdür. Bunu deyirsən, inciyirlər. Və mən əlbəttə inciyirlər və daha çox niyə inciyirlər? Çünki sən kənarda oturmuşsan, bizi tənqid edirsən. Və sən özün niyə demirsən bunu? Sən özün görmürsən bunu, niyə demirsən? Məni qınırsan ki, mən əlbəttə nöqsandır. Ki, mən oturmuşam İsraildə, gördüyümü deyirəm və məndə və məni heç kim təqib eləməyəcək. Hətta mən İsrailin özü haqqında desəm, məni təqib eləyən olmayacaq. Nəysə. Yox, əslində çox maraqlıdır. Sizi həqiqətən dinləmək, eşitmək, mən belə başa düşürəm ki, siz izləyirsiniz hadisələr. Baxı, deməyəsən, nəcə olsun. Mən hətta Ailə Gizlinləri romanım çıxanda belə bir fikir məndə oyanmışdı. Çünki Bakıya gəldim və halis bütövlüklə iqtidarın tərəfində olanlar mənə yaxınlaşır, deyirdi, nə yaxşı ki, sən bunu yazdın, ürəyimi bizi boşaltdın. Mənə elə gəlirdi ki, mən susub dinləməyənlərin, müxtəlif səbəblərə görə dinləməyənlərin ürək sözünü yazdım və bir növ söz deyiləndə ürək yavaş-yavaş görürsən ki, sözü deyirsən və unudursan bir növ. Səni əzablandım, əzab vermir sənə, sənin düşüncələrin. O, dahiyana Nazim Nizaminin quyu əhvalatı. Kiməsə ürək sözünü demək lazımdır. Və mənə elə gəlirdi ki, mən susanların ürək sözünü dedim bu əsərində. Ona görə mənim tərəfimdədirlər. Amma indi görürsən, misal üçün, o Rusiyanın özündə Azərbaycanı dərk etmək üçün Rusiyaya baxmaq kifayətdir. Çünki biz əkiz qardaşıq Rusiya ilə, Rus hakimiyyəti ilə və xalqımız da Rus xalqı ilə elə bir ki, əkiz qardaşdırlar bunlar. Ruslar da yuxudadılar. Rus xalqı da ayılmayıb. Və ayılmaq üçün Rus xalqının ayılması bir sözə bağlıdır. İnqilab. Bir sözə bağlıdır. İnqilab. Biz hamımız iqtidar başda olmaqla inqilabı pisləyirik, rədd edirik. Çünki bilirik ki, inqilab yolu qan yoludur. Amma inqilab bizi insan uydurmayıb inqilabı. Bu həyatın qanunudur. Evrim yavaş-yavaş o zibillər yığılır və onun o həyatın ümumi qanunudur. Bunu biz icad eləməmişik. Həyatın qanunu və ona görə birdən-birə o inqilab seli küləyi evrim, daha sonra devrim. Sonra evrimdən sonra gəlir devrim. Bunu onun xoşu da olmur bu.
Ve devrimi boğurlar, iktidar boğur. İktidar nümayişleri, evrim nümayişlerini. Çünkü silahsız bu cemaat çıkıyor, öz istediğini değil, beğenmediğini söylüyor. Silahsız, kansız, yalnız nümayişlerle. Ama yani evrim usullerinden istifade edilir. Onun bir nöf özü istemir. O bir taraftan onu o kadar o tebligat işi yaparlar yukarıdan. Ki inkılap olmaz, inkılap kandı. Ama inkılabın inşafta, milletin, ülkenin inşafında büyük rolünü inkar edilir. Ama iktidar özü inkılabi usullardan istifade edilir. Yani zorluk, işkenceler, bunlar inkılaba da has olan keyfiyetlerdi. Kazamat, tüme kazamat, işkenceler, ölüme getiren işkenceler, ölüm kokulu işkenceler. Özü istifade ediyor. Ama cemaati koymuyor. Diyor yok. Falan. Sen kan akıtmak istiyorsan, özü kan akıtmaya hazırdı. Bak bu da benim o yeni tapıntılarımdandı. Ve bunu ben söylüyorum ve görüyorum ki hakikaten böyle değil. Hükmen, neyse ha. Mən bugün yapın qurultayına baxırdım və bilirəm ki, o Komünist Partiyasının qurultaylarını yadıma salırdım. Mən müqayisə aparmak istəyirdim ki, görəsən nə vaxtsa bizim yaxın tariximizdə ümumiyyətlə belə qurultay olub mu ki, partiya sədri öz həyat yoldaşını özünə birinci muavin təyin eləsin. Yəni Bunlar gözlenilmez şeylerdi. Bunlar hatta bilirsen garibedir. Garibe vaziyetti. Ben demiştim ya dememiştim. Ben birinci Lady'nin babasıyla dost kimiydik. Benden tahminen bir 15-20 yaş büyüğüydü. Mir Celal Paşa'yı. Evinde olmuşam. Atası onda cavan idi atası. Birinci Lady'nin. Sonra kardeşler falan. Ben tez olurdum Bakı'ya gelende her defa Mir Celal Paşa'yım. Ve ben son müsahibemde onu yad ettim. Onun o indi de aktual olan yolumuz Hayan adı. Bak biz hele de o dövrede olan Sovyet dövründe olan bu suala cevap tapabilmemişik hele. Yolumuz Hayana'dır. Sonra devletle, iktidarla hemşire hoş yaftar olan son illerde Bahtiyar'ın Allah gövünür bizden yüz döndürüp sabahımız, Allah'ımız sabahımız, hava gelir sabahımız. Hakikaten bu sual çok aktualdı. Sosyalist yolunu attık. Mehmet Emin yolunu üzerimizde pisledik. Ama üzerimizde pisledik diyen de ben iktidarı değilim. Çünkü baş halledilmeli bu meseleleri. Başta olan Ruslarda böyle bir güzel Türk sözü var. Başı buzu ki yani başı pozuk. Başı pozuktan əmələ gəlir bu. Başı buzu ki yani orada burada özünü dava salan falan diyen başı buzu ki. Yani başı pozuk. Başı pozuk. Yani biz indi de ayrı edə bilməmişik ki bizim qəribə vəziyyətdə biz devleti yaratmışıq.
Sonra millet, devlet, milleti kimi başlayıp inşa etmeye. Evvel kabı izah edilmişiz, sonra onun içinde olanı istiyoruz. Ama bu yoldan yalnız Sovyet, geçmiş Sovyet respublikalarında bu yol yalnız olarak has idi. Çünkü hiçbir respublika kışkır bağı salsa da o beşeriyet yoluyla gidebilmeyip gitmeyip. Çünkü o ümumiyyətlə müstəqil ölkələr, devletler yaranmaq üçün qanlar tökülməlidir. Mübarizədə qanlar tökülməlidir. Bütün bu devletler, Fransız inqilabı falan inqilablar bu cür yaranıb. Ama bize bir növ, elbette müqavimət olduğu falan oldu, ama bir növ bizde onu ağılsız Rus başçısı öz ölkəsini dağıttı. Böyük ölkəsini, öz böyük ölkəsini. 300 il ərzində onu yarattı. Ve bize dedi ki, siz azadsınız. Yaradın ne istiyorsunuz? Bu da başsızlıktan əmələ gelmişti. O üç nəfər Slavyan kardeşi birleştiler. Dediler ki, biz hamını sərbəstliyə bırakırıq. Gedin, özleri öz elleriyle devletlerini məhv edirlər. Bu da elbette Çingiz devlet. müəllim, bəs Azərbaycanda sizcə nələr olmalıdır ki siz fikrinizi dəyişəsiniz ki biz bilirik hara gedirik, biz doğru yoldayıq? Fikrimi o zaman mən qorxuram ki, mən o dövrü görməyəcəyəm. Çünkü bu dövr axı bilirsiniz, indi o Azerbaycan milleti, ümumiyyətlə bütün milletler, özellikle keçmiş despotik milletler, iki milletten ibarətdir. İki milletten, biz deyirdik ki, bu Marksizm'e ait yanlış bir şeydir, ama həqiqətən bu da diyalektik bir formuladır, ifadədir. Her millet iki milletten ifadedir. İki milletten ibarettir. Benim yadıma düşür. Bizim o Khrushchev dönemde bir tanışımız var idi, haricde yaşıyordu. Tahminen bir 80 yaşlı. O bize Khrushchev dönemde gelip gelmeden o mərasimdə bizə deyirdi ki, mənə deyirdi ki, özü xalis rus dində deyirdi ki, mənim birinci dilim fransız dilidir, ikinci dilim ingilis dilidir, üçüncü dilim fransız dilidir, italyan dilidir, dördüncü dilim rus dilidir və mən bəzi sözləri bəzən unuturam. Kiçik toyuq nədir adı rusça? Deyirdim, cıplyonuq. Deyirdi, hə, var, yadıma düşdü. Mən de bəzən yadıma düşür. Dedi ki, Həsəd balaca aparlasıdır şimdi bu saat toyuq. Azərbaycan cavız. 90 yaşında İsrail'de Rus dilinde ömür Mən boyu yazmışsınız. yalnız ve yalnız özümle Azerbaycan dilinde danışam. Neyse, uzun müddet. Neyse. Ne baş Sualınız verməlidir? Yani o bizim haraya ne? gittiğimiz aydın olması için. Bilirsiniz, o təcrübəni biz azca da olsa gördü ki, o demə yalnız məsələ azad səs vermədə deyil. Azad səs vermə nəticəsində milli cəbhə gəldi hakimiyyətə. Demə bilirdi ki, azad çıxacaqlar və azad səs vermə seçiləcək və o yaxşı idarə edəcək. Yanlış fikirdir. Çünkü azad ses verme neticesinde millet yetişmeyipse devlet milleti kimi olmağa yetişmeyipse mənasızdır. Avantüristlerden biri gelecek. Bak indiki vəziyyətdə deyək ki, indiki vəziyyətdə mən 100% əminim. Azad ses verme
olsa ekseriyet ilhamı seçecek. Ben eminim buna. Hatta azad ses verme neticesinde. Çünkü millette uzun müddetli korku çok derin iz salıp. Azerbaycan milleti, Azerbaycanlılar, Azerbaycan bir millet kimi müstəqil devlet sahibi olmayıp Səfəviler devleti Azerbaycan'a hiçbir dəxli yoktu. Türklere dəxli var çünkü Türk olup. Türklere yani Azerbaycanlılara dəxli var çünkü başta Türk olup ama bu Türk yalnız ve yalnız Fars devletine imperiyasına xidmət edib. Baxmayaraq ki Şah İsmayıl şairimiz falanımız dilə hörməti, Türk diline falan filan. Ama Fars devleti olup. Fars imperiyası olup. Azerbaycan devleti olmuyor. Necə ki Rusya'da Rus devleti, Rus devletinde həmişə başında Almanlar olup ya qeyri Ruslar olmuyor. Ruslar çok az vaxt olur. Çok az vaxt. Yəni dövlətçilik ənənəmiz, məktəbimiz yoxdur. Dövlətçilik Adamlar hiss etmirlər ki, onlar dövlətin sahibləridir. ənənəmiz yok. Çünkü benim hatta yadımdadır. Hatta böyle bir ama garibə vəziyyətdir. Biz devlet milleti kimi yetişmeye başlamıştık. Təxminən 50-ci, 60-cı illerde çok şiddetli o cereyan idi. Çok yaxşı cereyan idi. Devlet milleti olmaya çalışıldı. 69-cu ildə bizi 100 il geriye attılar. Yerlikçilik söhbəti çıxdı ortalığa. Ve bizi 100 il geri attılar. Ama benim yaxşı yadımdadır. Hatta yerlikçilik söhbəti olanda dərhal sözünü kəsirdilər. Danışanlar öz arasında heç kimin əmri olmadan qoyun kənara çünki o bir növ Atatürk'ün yoluyla biz gedirdik 50-ci. Deyəsən, internette problem var. Mən həqiqətən həzz alıram bu müsahibədən, çünki unikal bir şəxslə biz söhbət edirik. Mən görürüm burada bəzi şərhləri oxuyuram. Bu, qınamıram heç kəsi, ələxsus da cavanlar, yəni bu həqiqətən Çingiz Hüseynovu tanımayanlar yalnız nələrsə yaza bilərlər. Əlbəttə, biz bir dahi şəxslə söhbət edirik. Biz həqiqətən şanslıyıq ki, Azərbaycanın Çingiz Hüseynov adlı bir yazıcısı vardır və bizim bugün bu söhbətimiz baş tutur. Ona görə də hər sözdən xahiş edirəm ki, düşünəsiz dərindən və dərhal hoppanmayasız ki, bu belə deyil və s. Yəni bunu deyəm, həqiqətən ciddi tarixi biliklərə malik olan ciddi bir yazıcı ilə biz söhbət edirik və bəzən böyük həqiqətən də uzaqda görünür. Bilmirəm, bugün əslində Çingiz müəllimdən mən yenidən bərpa edəcəm. Çingiz müəllim özü Sovet dönəmində elə Heydərçiliyin ciddi təqibinə də məruz qalıb. Həm Sovet təqibinə, həm Heydər Əliyev təqibinə məruz qalıb. Və onun hər bir əsəri Sovet dönəmində, Sovet Rusiyasında, Sovet Azərbaycanında bomba kimi partlayıb. Bunu daha yaşlı nəsil əlbəttə əzbər oxuyurdu, danışırdı, bölüşürdü. Və bu təqiblərdən keçərək, yəni öz sözünə sadiq qalmaq. Və yenə dediyim ki, biz həqiqətən şanslıyıq ki, Azərbaycan xalqının bu cür bugün uzaqlarda yaşasa da, amma belə bir ziyalısı vardır və bugün bu ziyalının 90 yaşında belə Azərbaycandakı və bölgədəki hadisələri bu cür ciddi izləməsi. Qaldığımız yerdən, bəli. Bir de. Qaldığımız yerdən, Çingiz müəllim. Aha, kaldığımız yerden. Qaldığımız yerdən, biz siz yəni mən siz dediniz ki 69-cu ildə 100 il geriyə atıldı. Yəni nə gəldi 69-cu ildə Azərbaycana? Siz artıq regionçuluğun adını çəkdiniz. Daha nələr? Bu sonra bu azdı be. Bu benim azdı. Çünkü biz artık
bizim bəxtimiz o vaxt gətirmişdi ki, biz devlet milleti yolunda inkişaf edirdik, amma sosializm sistemi içərisində. Ve o biz bu yolu 69-cu ildə başka bir şəxs gəlsəydi, KGB işçisi yox. KGB işçi, KGB ümumiyyətlə bir damğadır. O işdə işləyənlər heç vaxt millətin tərəfində ola bilməz. Heç vaxt bunu indi KGB adı ilə bunu deyək. Çünki KGB devleti korumak için yaranmış bir təşkilatdır. Xalqdan çok uzak olan, xalqı qorxudan falan deyən, ona göre sosializm cemiyetinde biz dev inkişaf ederek, inkişaf ede, elə inkişafda olacaqdıq. Müstəqil devlet kazanabilmeyecektik. Sovet İttifaqı bir tam dağılmalıydı. Ama dağılma ərəfəsində necə ki Pribalt ölkələri, Pribalt respublikaları. Çünki onlar da onlar artıq devlet xalqı kimi olmuşdular. Biz devlet xalqı kimi olmamışıq. Xanlıqlar devlet deyil. Xanlıqlar özü də xanlıqlar ya İrana, ya Rusya, İrana Türkiyə tabi olan xanlıqlar idi. Biz müstəqil olmamışıq. Ve ama deyirəm ki, Sovet İttifaqının, Sovet quruluşunun içerisinde biz 50-ci, 60-cı illerde yavaş yavaş Respublika miqyasında devletleşme yoluna düşmüştük. Devlet millet olma yoluna düşmüştük. Ve bu yol, ben şahidiyim, neçə dəfə bu bu kimi danışıqların şahidi olmuşam ben. Mehdi Hüseyin benden soruşur ki, haralısan? Deyirdim, Mehdi müəllim. Mehdi Hüseyin, yaşlar falan. Deyirdim, Mehdi müəllim. Dedi, ha, üz istəyirəm, üz istəyirəm. Bəs salam. Deyirdim, bilirsən buna adət eləmişik, neyse. Birden böyle dedim ki, bu qaşan yoğulan görürsən, haralıdır. Deyirdim, Mehdi müəllim. Yani birbirimizi başa düşürdük. Hatta Naxçıvanların özleri de biz başa düşürdük birbirimizi. Şirvanlılar, Bakırlar falanlar falanlar, Səlyanlar. Her özü de her bu yere bir damğa tapırdıq. Mənfi damğa ki, ləğv olmasın. Ümumiyyətlə bu söz söhbət kəsilsin. Ve Respublika formasında, Respublikada bir növ devlet formasıdır ve parçalanda Sovet İttifaqı biz millet kimi ama indi biz istediğimiz bu da indi tarixi hadisədir ki niye birdenbire 69-cu ildə biz üz döndərdik. Üz döndərdik o vahid millətçilikdən. Üz döndərdik, yavaş yavaş sonra aşkar oldu. Əvvəllər elə bilirdi ki, nəysə ciddi mübarizəyə girişib bizim rəhbər noxsanlarla. Demə bir-birilərinin yerinə başqalarını qoydu, öz adamlarını qoydu. Ona görə hətta son illərdə deyirdilər, Naxçıvan xalqı, mən özüm bu ifadəni oxumuşam Naxçıvan xalqı biz Türk xalqıyıq, Azərbaycan xalqıyıq. Ama sonra 90-cılar illər oldu və bu komünizm 90, dağıldı, evet, 90, dağılmağa başladı. Nəyə görə bizdə bu Naxçıvanlıq, bu regionçuluq dağılmadı? Niyə olmadı? Çünki bizdə dağılmağa başladı və ona görə deyirəm ki, o dağılma prosesi bizi, ümumiyyətlə təkcə bizi yox, Rusiyanın özünü də, o da daha 100 il geriyə atdı. Biz feodal devrinə döndürük. Qəribə vəziyyət deyə.
Komünist Partiyasının, Türkmenistan Komünist Partiyasının birinci katibi olan adam özünü peygamber adlandırdı. Peygamberliği o. Kızıl heykeller koydu. Sağlığında. Çünkü demek bu ikinci zerbe. Bu ikinci zerbe oldu. Tarih belə değil mi? Niye? Ona göre indi deyirəm ki mən sana, amma bütün bunlara bakmayarak biz həqiqəti söyləməliyik. Biz deməliyik. Çok güzel imkan var iktidarın elinde. Çok güzel imkandı. İstifadə edə bilsə, bu qələbədən sonra qaçqınlara yardım, kömək, hatta o bu çok maraqlıdır. Heydər Əliyev devrinde çok maraqlı əhvalatdır. Heydər Əliyev devrinde onun ittifak yığıncaqlar her respublika bacarıdır. Heydər Əliyev nazirleri yığırdı. Bilirdi ki, hamı rüşvətlə dolanır. Deyirdi, bak sənə Tacikistan tapışırlar. Onun yemeği, kalmağı, mehmanı, her şeyi. Bak sənə Rusya tapışır. Bak beləliklə yığmalıdır etrafında olanları. Deməli, bak sənə Füzuli şəhəri tapışırlar. Get, bərpa elə evləri, yolları, bərpa falan falan falan. Sənə bak bu, heç olmasa belə bir hərəkət olmalıdır. Neyse, eləmək lazımdır. Siz herhalde bu Kustular dövrü daha olsun. yaxşı hatırlayırsınız. Azerbaycan'da böyle bir təbliğat aparılır ki, Heydər Əliyev özü istifa verdi. Qarbaçova etirazıydı. Aslında neye göre Heydər Əliyev, ne baş verdi o politbürodan kənarlaştırılmasında? Politburo'da ben deyim, bütün o uydurmalardı. Bütün yalandı bunlar. Özlerini demeli bevayet kazandırmak için bir yalandı. Ümumiyyətlə o zaman o pambıq əhvalatı. Bilirsən, vəziyyət edirdi ki, misal üçün Özbəkistanda və Azərbaycanda deyirdiler ki, filan qədər ton pambıq vermişik. Kağızdaydı yalnız o pambıq. Kağızda hesabat üçün ki filan qədər, amma əslində heç nə yox idi. Rüşvət, bataqlıq, o rüşvət bataqlığında yaşayırdıq biz. Rusya, bütün Sovet İttifaqında. Amma gizli formada. Çünkü o kontrol organları var idi. Biz deyirdik ki, bize o kontrol organları yoktu. Kontrol organları zayıf işlese de her halde var idi. Her halde bu kimi biabırçılığı katiyen mümkün değildi misal üçün. Bir ne bileyim ada almak. Adanı mən, ada. Öyle böyle şeyler olabilmezdi katiyen. Ona göre Gorbaçov sadakatle var gücüyle Rus halkına Sovyet hakimiyyətinə qulluq edirdi. Demek olar ki, əsl mənada həqiqi komünist idi. Həqiqi. Özü de bunu yalandan falan yok. Yani söz üçün yok. Ne Azerbaycan milleti, ne az milli maraqları. İstifa olur mu Milli Heydər Əliyev tərəfindən həqiqətən? maraqları da olmuştu. Milli maraqları da neden olmuştu? Ki o zavod, Sumqayıt zavodu tikilsin Azerbaycan'da. Çok ziyanlı bir zavod Azerbaycan'da tikilsin. Güya zavod. O zavod tikilsin, bu zavod tikilsin. Yani böyle işler görüldü. Ama neticede o zavodlar hiçbiri kime lazım olmadı. Neticede. Yani onun oradan çıkması ümumiyyətlə Qorbaçovun özü de demek olar ki o öyle bir ağlı başta olan rehberlerden olabilmedi.
O da onu da o da çünkü bütün bütövlükle imperiyi de bütövlükle ele bir şey köne imperiyada bir imperiyada yaşıyor. Ona göre onun misal için garibe vaziyeti. Bunu ben hatta yazmıştım. Ben aile çizimlerini ben yazdım. Hemen günü tasvir edeyim size. Kurtardım, taksi tuttum ve el yazmamı neşriyata apardım. Benim neşriyatım var. Sovyetski pisar neşriyatı apardım. Ve taksist değildi. Çesnik değildi. Yani o taksi, o radyonu saldı. Eşittim ki Ceydar Aliyeviç Politbüro üzvü seçilip. Dedim dayan, geri kaydırıq. Mən fikirləşdim ki, həm birinci katib qalacaq, həm də politbüro üzvü. Və fikirləşdim ki, bu şəraitdə mənim roman qətiyyən işıq üz görməyəcək və qayıtdım. Qayıtdım, oğlum mənə dedi, eşitdin xəbəri? Dedim, eşitdim xəbəri. Dedi, nənə, nə eşitdim? Dedim ki, politbüro. Dedi, ikinci, onu təxminən yarım saatdan sonra ikinci xəbər verildi ki, birinci muavin, Nazirlər Şurasının birinci muavini. Dedim, sən həqiqətən belə deyil. Çıxdım, yenə maşını tutdum və apardım Məşədi. Ama gördüm ki, böyüdüb kiçiltdilər. Həm böyütdülər, həm de kiçiltdilər. Ve kaybe ve ona göre ama bu Andropov'un dövründe olmuştu. Ama Politbüro üzvlüğe bunun seçilmesi Brejnev dövründe kabul olunmuştu. Brejnev dövründe kabul olunmuştu. Tamam rüşvetle falan da. Yani ama bunu bu kararı Andropov lağv edilmezdi. Ama vəzifəni özü təyin, Andropov təyin edildi. Çünkü Politbüro onu Brejnev Heydər Əliyev hem Politbüro'nun üzvü hem de katip, Merkezi Komitənin katiplerinden biri elan vermek istiyordu. Yani Politbüro üzvünü rahat Andropov ama içeride, Politbüro'nun içerisinde vazifesini değişti, elədi. Birinci muavin, yani kiməsə Politbüro'nun üzvlüğünde tabe. Qəribə vəziyyətdir ki, mən bu haqda sonra o da əsər çatmadı. Vəziyyət davam eləsəydi, məncə birinci katibimiz, o baş katibimiz Heydər Əliyev olardı. Azərbaycanlı olardı. Ama bu o da demek değil ki Azerbaycan'ı müdafiye edecekti. Qəribə vəziyyətdir. Misal üçün Moskvada Azerbaycanlılar misal üçün vəzifə sahibləri Azerbaycanlılar arasında belə bir o da misal üçün muavin lazımdı ona. Heç vaxt Azerbaycanlını muavin edemezdi özünə. Ermənini eləyərdi. Azerbaycanlını eləməzdi. Çünkü Azerbaycanlı bunu geriye Ermeni can başla hizmet edəcəkdi Azerbaycanlıya. Çünkü ama Azerbaycanlı özü içeriden başlayacağı onu kurdalamalar, intrigalar falanlar. Ona göre çekinirdiler Azerbaycanları işe götürsünler. Azerbaycan rehberleri. Bak bu da var ha. Uydurma Çingiz Bey, değil. sonra nece oldu? Bak, Politbüro'ya gitti, sonra kenarlaştırıldı. Nece oldu ki yeniden Azerbaycan'a rehber kaydı? Kim onu kaydı? Kim onun kayıtması mümkün etti? Siz nece hesap edersiniz? Dahiyana siyasetçi. Dahi Heydər Əliyev dahiyana siyasetçi. Dahiyana. Ben hatta dedim, genial ne?
Gavel. Genial ne diyor ama genial. Ne manada ginyal ne? Neyi ginyal ne etti? Sumil. Bak, Sumil? bacardı, istifade eledi. Bacardı, geldi. Başı kabul edemedi. Nakçıvan'a uçtu. Sonra da yine o yolları ben biliyorum. Demek istemezdim. Çünkü o Değindi, değin. yollardan Bak ne etti? Kim ona kömek ben etti? de Ne baş verdi ki o yeniden kaydı? Yani bu tür korrupsiyanın memarı, zamanımız yazdı. regionçuluğun memarı yeniden kaydı Azerbaycan'a. Güzel zaman okuyarsınız, bilersiniz. Tasavvuman, ben bazı sivillerimi açmak istemiyorum. Mən bilirəm ki siz çox adam üz döndərəcək sizdən təzə əsərinizə Ona göre. görə. Çünkü ağılsızlığından yüz döndürecek. Düşüncelerinden yok. Elbette. Birisi çok mağabudur. Hakikaten dahiyana. Hakikaten dahiyana. Qarabağdan çəkinməyimizin səbəbi stol davası oldu. Stol davası. Qarabağı itirməyimizin. Səbəbi stol davası oldu. Siz belə hesab edirsiniz. Mən belə hesab edirəm. Ona görə heç kimi mən o keçmiş rəhbərlərin heç kimi mən idealize eləmirəm. Müsbət cəhətləri çoxdur həvəsində. Ama menfi cihetler üstündür, daha üstündür. Ona göre biz o ama bilirsen bütün dediklerime bakmayarak bütün bakmayarak gene ve gene deyirəm. Hakikati söylemek lazımdır. İmkanlar iktidarın elinde çok büyük imkanlar var. Yine eyfariye kazanmak için. Çok imkanlar var. Eleyecek mi bunu? Belki de eledim. Çingiz Her Mermin de halde herhalde atanın itirdiğini oğul kısmen qaytarıb. Yani Qarabağ'ı. kısmen o da şimdi ben geç görürüm ki o da hakimiyeti diyen kendine özüne belkitmek için. Belkitmek için. Öz Çünkü yer sesimiz eşidilmedi. Bir de tekrar edin. Neden? Ne üçün? Bir de. tekrar edebilirsiniz. Yanımda kalıp. Yanımda kalalım. Yani diyorum ki özünün hakimiyetini belkitmek için ve belkitmek için de ahire kadar gitmedi. Bir taraftan Şuşa'nı alıp belkitti vaziyetini, o biri taraftan Rusları bırakıp Karabağ'a oturmağını bırakıp gene hakimiyeti saklamak için. Hakimiyeti saklamak için. Çünkü hakimiyet hissediyor ki hakimiyet daha ömürlük değil. Ama tahminen bir 10-15 yıl sakit oturabilir. Sakit oturabilir. Hiç ne elemeden ya da o berpa eləmək yollarını elə uzada edə ki mənasız. Çünki həqiqətən
İnternette problem var. Biz Azerbaycan'ın ve Rusya'nın. Devam edin, buyurun. Onlar inanla gittiler ve Şam'a dediler ve birdenbire ne oldu birdenbire? Yani mecbur verdiler. Putin korkuda bilip neyse gizli biz neyse deyip ki birdenbire o vaziyette bu saziş tamamıyla galebeni bir növ lağv verdi. Çünkü galebe alo. Sizce nece oldu bu sazişin elde olunması? Yani sizin de dediğiniz gibi qələbənin iki addımlığında neyin müqabilində rəhbərlik sizce buna getdi? Okay, biz internette problem var. Biz tanış görkəmli həqiqətən yazıçımız. Diyorsan. Çingiz Hüseynov'la danışırıq. Siz Sizce nece? Nece baş verdi? Neyin müqabilində 9-10 noyabr sazişi? Ne vəd olmuşdu? Yani siz neler təxmin edirsiniz? Qələbənin iki addımlığında. saziş qəribədir. Ermənilər de bunu hələ başa düşə bilməyiblər. Ermənilərin xeyrinə oldu. Bu saziş Ermənilər qışqır bağı salsalar da filan eseler de Paşinyan ne bileyim filan filan. Ama aslında Ermənilərin xeyrinə oldu. Türklerin uzaklaştırılması. Elbette Ermənilərin xeyrinə oldu. Ama hele de imkan var. Çünkü halk halledir bunu. İmkan yaratmak lazımdır Azerbaycanlılar için ki gelsinler, yaşasınlar. Bərpa olunmalıdır olanın mənzilleri. Çünkü Ermənilərin mənzilleri bərpa lazım değil. Onlar ne cür yaşayırlar, o cür de yaşayırlar. Yani indi de ve ona göre indi o qələbə çaldıq falan dedik. O əsər yazan təbliğ eləyən, qələbəni təbliğ eləyən onun neyse öz marağı var. Şəxsi marağı var. Ya nişan almaq istəyir, ya ad almaq istəyir, ya vəziyyətini düzeltmək istəyir. Çünki tərənnümə əsas yoxdur. Yarımçıq qələbədir. Hatta Şuşanın özünde bilmirəm, o bərpa işleri aparılır, aparılmır, istifadə olunur mu o torpaqlardan, yerlerden, istifadə olunur mu? Yani bərpa olunur mu o yerler, qaytarılır mı o yerlere, sonra o Türkiye'yle olan o sərhəd, o əlaqə öz yerindədir, olur, olmur. Xəbərimiz yoxdur bizim. Ve bu haqda niye deyil mi? Axı, kənardan baksan, Azerbaycan'ın xeyrinə olan, xalqın xeyrinə olan əməllərdir. Niye o əməllər haqqında bir söz yoxdur? Siz dediniz ki, bir azından 15 il hakimiyyətdə oturmaq üçün bir şəraitdir. Bəs bu 15 ildə Qarabağ nə olacaq? Yəni siz Putin Rusiyasını yaxından tanıyan bir ziyalı kimi, nədir Rusiyanın planları Qarabağla bağlı və Yalnız Rusya'nın dağılması imkan verecek. Rusya dağılmasa Rusya kalacak o torbada. Kalacak, çıkmayacak. Necə çıx? Müharibə yoluyla olmaz. Müharibə yolu bizim xeyrimizə deyil. Azərbaycan vuruşa bilməz. Sözlə filanla uzanacaq. Onların qalması uzanacaq və bu ermənilərin xeyrinə olacaq. Mən elə belə bir fikirləşirəm. Çünki amma yalnız bunun bircə yolu var ki,
Türk faktöründen istifade eləmək, o Türk faktör qalsın kənara. İçəridə xalq üçün şərait yaratmaq lazımdır ki, o ərazidə Azərbaycanlılar qayıtsın o ərazilərə. Qayıtmalıdır o ərazilərə. Mən tamam inanmıyorum. Yani 10% olsa da mən inanıram ki, bu olabilen şeylerdir. Olabilecek şeyler. Ama deyirlər, Əliyevlər qorxur Türkiye'den ki, çevriliş, darbe, İdar Əliyevi devirmek istiyordu Türkiye. Bak, belə söhbətler dolaşır. Gələn dəfə mən çox o dövrü çox gözəl yadımdadır. Bu haqda danışabilirdik. Danışabilirdik və ona görə bilirsiniz, biz o vaxt təbliğat gözəl, o Əliyev təbliğatı deyirəm də çox böyük istedadlı. Böyük istedadlı, amma o yetişmiş deyirəm də genialni diavol. Genialni. O bu vəziyyətdə, hətta bu vəziyyətdə yanlışlık koymazdı. O tapardı. Yanlışlık koymazdı. Özünün fəaliyyəti nəticəsində Qarabağ hakimiyyətinin qurbanı oldu. Amma indiki şəraitdə olsaydı tamamilə o axıra qədər çatdırardı məncə. Mənə elə gəlir. Mənə elə gəlir. Hər halda mübahisə eləmək olmaz. Əlbəttə. Heç kimdən mübahisə eləmək olmaz. O, indi amma deyirəm də indi də imkan var. İndi də imkan var. İmkan var bunu eləmək. Amma bu yolla ki, qaytarma, bərpa eləmək, tapşırmaq tezliklə bərpa olunmaq və bu haqda demək lazımdır. Bu haqda demirlər, çünki eləmirlər. Nə cür desinlər? Olmadığı haqqında nə cür desinlər? Ona görə yasaqdır. Xeyrinə olan işlər görülür, bunları demək lazımdır. Demirlərsə, deməli, eləmirlər. Herhalde geçmiş Sovet mekanında bir modeldi. Birincilikdə Azərbaycandakı atadan oğula ötürülmə modeli. Sizce bu elə nə vaxtacan devam edəcək? Atadan oğula, oğuldan həyat yoldaşına mı? Və bax, bu birinciliyi biz... Buna qədər deyir ki, özü bizim iktidarımız özü müsahibəsində demişdi ki, biz bu xalq bu quruluşu istəyir, biz bu yolla gedirik, bu bizim ənənəmizdir, bu bizə xasdır, filandır. Uşaqlıq nə olar? Uşaq olsun. Uşaqlıq dövrü niyə olmur Azərbaycanda? Ola bilər uşaqlıq dövrü, birinci uşaq, birinci, ikinci filan. Yəni, uşaqlıq dövrünə xalq hazırdır. Çünki adı başqadır, prezident adı, amma ümumiyyətlə uşaqlıq dövründə yaşayalım biz. Şahlıq devridir. Amma şahın yanında tərhək də olurdu. İndi tərhək də yoxdur. Sözü açıq deyən tərhək də var idi ki, deyirlər dəli də. Bir dəli də olmalıdır yanında. O da yoxdur. Halis, halis. Dünən birini çıxartdılar, bir tərhəyi. Çox danışdığı, çox tərhəklik elədiyi üçün. Yap da təmizlədilər o tərhəkləri. Təzələrini. Amma əvvəlcədən gərək tərxək kimi qəbul edəsən, deyəsən, bax, bu tərxəkdir. Onu da çıxarmazlar. Axı, tərxək kimi heç kim qəbul olunmur. Biz şahlıq dövründə yaşayırıq. Amma yaşamaq lazımdır. Yaşamaq sevinmək, Sevinç xanım üçün. Yaşamaq lazımdır. Özünü o qədər də
dərdə salmaq lazım deyil. Yaşamaq, sevmək, sevilmək, uşaqlardır, filanlardır, evdir, filandır. Bunu hökmən eləmək lazımdır. Bütün bunlar lazımdır həyat üçün. Amma bir tərəfdən bilmək lazımdır ki, bax, vəziyyət belədir. Və təmiz vicdan üçün mən açıq sözümü deyirəm. Çünki imkanım var deməyə. Mənim imkanım var deməyə. Və deməliyəm. Nə qədər desələr ki, oturmuşsan orada, asandı sənə demək. Əlbəttə asandı. Bilmiyorum siz ama siz her zaman demişsiniz, siz Sovet döneminde de demişsiniz, yazmışsınız. Ve ben hissedirim ki növbəti əsər Simeyni aile gizlinlerinin deyəsən ardı olmaz, davamı olmasını vəd edirdiniz mi Tavdım? Ümumiyyətlə, mənim yaradıcılığım yalnız hakimiyyətləndir mənim mövzularım. Hakimiyyətə bağlıdır. Hətta mən, misal üçün, Direktoriya İqra, o hələ çatmayıb. Kompüter romanı yazmışdım mən 90-cı illərdə. O hələ oxuculara çatmayıb. Orada da vəziyyət çox maraqlıdır. Çünki orada da devlet uğrunda mübarizə və Böyük Mustafa, iki qəhrəmanı var, Böyük Mustafa, Kiçik Mustafa. Və Böyük Mustafa çalışır bütün o ərazini Sovet İttifaqının ərazisinin hakimi olmaq istəyir. Amma o zaman nəsə üzə çıxmadı. Üzə çap olundu Moskvada. Moskvada çap olundu, amma Azərbaycan ordusuna çatmadı. O da indi görünür. Onun da görünür bir mənası var, hələ açmamışdı. Yəni hələ Azərbaycan çap olunmuyub? Hələ çap olunmuyub Azərbaycanca? Bugünə dək? Azərbaycan nəinki çap olunmuyub, hətta kitab çatmayıb Azərbaycana. Aha. Direktoriya İqra, kompüter növaman, Direktoriya İqra, hətta mənim adım da yoxdur cildin üstündə. Cildin üstündə kompüter növaman adım da yoxdur, adım içəridə var. İçəridə var. O güzgü, Çingiz güzgü vari Zigniç. Mənim sonra e-mailim oldu. Zigniç. Çatmayayım. Mənim misal üçün o Doktor N romanım, Doktor N 2 ciltdən ibarət, Azərbaycanın indiki taleyinə aid əsərdir. Çatmayayım. İndi günah həm də məndədir, çünki Azərbaycan dilindədir, amma Rus dilindədir, amma Azərbaycan dilində yazılır. Özünüz etməlisiniz, özünüz. Yalnız özünüz. Ona heç kəsə etibar etmək olmaz. Mən əminəm ki, Azərbaycancası hətta fərqli bir orijinalda olacaq. Azərbaycanda bir yoldaş başlayıb, dedim ki, özünü tərcümə kimi yox, müəllif kimi özünü aparmalısan. Müəllif kimi. Elə bil ki, mənim yerindəsən, və bilmən fikirləşməlisən ki, Azərbaycanca axı bunu belə demək olmaz. Deməli, axtarmalısan, tapmalısan. Yəni, təkcə tərcüməçi yox, həm də müəllif ki. İndi vəziyyət belədir də, indi nəyəsən, mürəkkəb devirdə. Bu əsərimdə mən təsəvvür edəm, mən bunu Azərbaycan dilində olduğu kimi nə cür tərcümə eləmək olar. Bunu kimsə müəllif kimi tərcümə eləməlidir. Nəsə. Mən bu günlərdə bir məktub yazdım Nizami ilə qədər. Onu sonra davam edərik. Gəlin dəfə. Çünki Nizami hələ qapalı yazıçıdır bizim üçün. Bizə elə gəlir ki, açıq ən böyük bizim yazıçımızdır, amma indi bizim üçün də qapalıdır. Biz onun dərinlərindən hələ bu haqda mənim fikirlər, bəzi fikirlərim var. Davam edərik. Mütləq davam edəcəyik. Davamı mütləq olacaq bizimlə. Görkəm. Gələn dəfə, inşallah. Çox minnətdaram sizə, Çingiz müəllim. Çox, ya, oldu. Minnətdaram, çox. Təşəkkür edirəm sizə. Çox. Və səbirsizlə gözləyirik. Çox sağ olun. Mən çox böyük həzz aldım. Əminəm ki, sizin əksəriyyətiniz də. Və ələxsus da əgər siz Çingiz Hüseynovun kitablarının böyümüsünüzsə,
Mən açıq heç bilmirdim ki, hələ də Azərbaycan dilində çıxmayıb. Mən elə rus dilində oxuyurdum. Şanslıydım atama görə. Amma bilirsinizmi, biz bugün ziyalılarımızla dəyişəcəyik. Yəni bizim ziyalılarımız, Çingiz Hüseynovlarımız olmayınca, yazmayınca, biz onları oxumayınca, biz onları populyarlaşdırmayınca, onlara dəstək olmayınca Azərbaycan dəyişməyəcək. Mən bilirəm ki, Çingiz müəllimin bəzi fikirlərindən razılaşmamaq olar. Ələxüsus o tarixi ekskursla bağlı və s. dövlətçiliklə bağlı. Amma deyir, mən sənin fikrinə razı olmaya bilərəm, amma sənin öz fikrini ifadə etmək, hüququn, azadlığın uğrunda ölməyə hazıram. Bax, biz belə ölməyə hazır olan bir millət olmayınca Azərbaycan dəyişməyəcək. Və biz bütün tənqidi fikirləri açıq eşitməyincə, qəbul etməyincə Azərbaycan dəyişməyəcək. Biz həqiqətin üzünə baxmağı öyrənməyincə dəyişməyəcək. Və kimlərinsə bir ifadəsi vardı ziyalılar haqqında ki, ziyalının susması düşmənin bağırmasından daha təhlükəlidir. Bax, sənin ziyalın susursa, bilirsə amma demirsə, bilirsə yazmırsa, öz salamatçılığını daha səndən daha üstün tutursa, bu ölkə doğrudan da dəyişmir. Və ona görə ələxüsus da biz bugün həqiqətən Rusiyada, Azərbaycandan da bəlkə də daha çox, mən əmin deyiləm, amma Rusiyada bir ad qazanmış nüfuz sahibi olan bir yazıçının fikirlərini eşidirdi ki, bu bölgəyə baxır. Əslində bugün Qafqazda həqiqətən bir bahar gəlməkdədir. Və bugün Gürcüstanda seçki söhbətləri gedir. Xalq, əhali seçki istəyir, hökumət seçkiyə getmək istəmir. Qonşu Ermənistanda müxalifət hökumət, daha doğrusu müxalifət təzyiq edir seçkiyə. Paşinyan seçki vəd edir, amma xalq görsün ki, hələ də qərar vermir, o seçki istəyirmi? Azərbaycanda isə heç kəs seçki istəmir, heç kəs dəyişim istəmir. Nə müxalifət seçki çağırır, nə hakimiyyət seçki çağırır. Və bu bahar doğrudanmı bu dəfə də bizdən yan keçəcək? Doğrudanmı biz o 50 ilin naftalinləri ilə yaşamaqda davam eləyəcəyik? Yoxsa biz də yenilənmək istəyirik, biz də bahar istəyirik, biz də demokratiya istəyirik. Və mən bir daha Çingiz müəllimin bu sualını təkrar etmək istəyirəm ki, biz haraya gedirik? Bax, bu sual çox vacibdir. Başımızı aşağı salıb getməyək, düşünək, biz haraya gedirik? Biz keçmişlə vidalaşmırıq. Nəyə görə vidalaşmırıq? Nəyə görə arxivləri açmırıq? Nəyə görə yenidən təftiş etmirik? Və nəyə görə yolumuzu açıq elan etmirik? Biz demokratiya yolunu seçirik, yoxsa vasallığı Rusiyanın yanında davam etməyi mi seçirik? Bax, bu çox adi, çox basit, elementar suallardır, amma biz bu sualları cəmiyyət olaraq açmayacaqsa, dilə gətirməyəcəksə, bax elə bu minvalla da növbəti 50 ildə başa çatacaq. Çingiz müəllim necə deyirdi, 69-cu ildə Azərbaycan, Heydər Əliyevin hakimiyyətə gəlməsin, Azərbaycan 100 il arxaya atıldı. Bugün biz növbəti dəfə geriyə atılmaqdayıq. Növbəti 50 il, növbəti 100 ilə. Amma baharlar, bahar yaşayan cəmiyyətlər isə öz ölkəsində, öz evində yenilik etməkdədir. Köhnələrdən canını qurtarmaqdadır. Yeniliyə açılma getməkdədir. Və biz bu açılımı əgər danışmayacaqsa, susacaqsa, danışanlar yalnız bir ovuc adamlar olacaq. Amma bizim əksər ziyalılarımız yenə də özünü düşünəcəksə, axı nə dəyişəcək? Ona görə mən bugün Çingiz müəllimin bu müsahibəsinə həqiqətən çox zövq aldım. Kaş ki bizim Çingiz Hüseynovlarımız çox olsun və bəlkə biz ilk günahkar, bəlkə biz onları danışdırmırıq. Bəlkə biz onları kifayət qədər təzyiq göstərmirik ki, danışın, vicdanınız olsun, millət vicdanı olsun. Şəxsi fərdi vicdanı millət vicdanına böyütməyə məcbur etməliyik. Və ona görə bu yolda hər birimizin rolu vacibdir. Kimlərsə bugün Çingiz Hüseynovu tanımırdısa, mən arada kommentlərdə suallar gördüm ki, kimdir və s. Xahiş edirəm, sadəcə olaraq oxuyun, kəşf edin, oxumayanlar özünüz üçün kəşf edin və bilin ki, Sovet dönəmində də, yəni baxın, bugün Smeyni Tayının necə çap olunmasını danışır, o kitablar həqiqətən Azərbaycanda hər birisi bir bomba kimi partlayırdı və orada bu avtoritarlar, Heydər Əliyevlər özlərini görürdü. Ona görə bu kitabları təqib edirdilər onun müəllifini. Çap etməyə qoymurdular, mağazalardan yığışdırırdılar. Bu yalnız bugün baş vermir, bu illərdir, on illərdir Azərbaycanda baş verməkdədir. Amma əgər yazıçı
bu yazıçını dayandırmırsa, o da yazmaqda davam edirsə və bəlkə ölkəsini tərk etməli olursa, baxın Çingiz müəllim kimi, nəyə görə Çingiz Hüseynov bugün Azərbaycanda olmamalıdır? Nəyə görə o uzaqda, xarici ölkədə yaşamalıdır? Nəyə görə biz, çünki ona görə ki, biz sahib çıxa bilmirik. Danışan, iş görən dualarımıza, dahi insanlarımıza. Bax, gəlin hər şeyi, bir şeydir mən amma həqiqətən razı deyiləm Çingiz müəllimlə ki, xalq hazır deyil. Mən elə bilirəm ki, xalqı da günahlandırmamalıyıq. Xalqın da vəziyyətini başa düşməliyik və bu xalqa kömək etməliyik.